Apendisit soxulcana bənzər çıxıntının iltihabıdır. Həmin çıxıntı yoğun bağırsağın çıxıntısıdır və qarın boşluğunun sağ aşağı nəhisində yerləşir. İltihablaşan zamanda elə ağrılar həmin yerdə olur. Adətən ağrılar qarın boşluğunun yuxarı hissəsində başlayır və tədricən sağ aşağı nəhisində istiqamətində lokallaşır. Həmin xəstəlik ürək bulanma, qusma və yaxud ishal və gəbizliklə müşahidə oluna bilər. Başlanğıcda hərarət aşağı, xəstəlik irəlilədikcə hərarət artır. Apendisitin standart müalicəsi cərrahi yollandır, yəni ki, soxulcana bənzər çıxıntının cərrahi yolla çıxarılmasıdır. Əgər xəstələr bu simptomlar özlərində müşahidə etsələr, dərhal cərrahın yanına ya da həkimin yanına müraciət etməlidir.